Küləkli hava şəraiti çətinlik yaratsa da bizə, biz yenə də əl çəkmədik, yarışdıq, axıra qədər dözdük. Bu hava, şükür ki, bu havada suya yıxılanlar çox olmadı. Biz məşqlərdə də, komanda məşqlərində də bir-birimizlə rəqabət edirdik, bir-birimizlə çalışırdıq, həmişə rəqabətdə olaq, hələ inkişaf edək. Bu yarışda da biz nəticələrdən gördük ki, kim güclüdür, kim zəifdir, onları gördük. Prezident kubokuna ciddi məşqlər edirik. Suda, stadionda, zalda, baseyndə məşqlərimiz olur. İnşallah da Prezident kubokunda da yaxşı nəticə göstərərik. Komanda hesabı olaraq hamımız yaxşı yer tutarıq, hamı əziyyətin qarşılığını görər. Mən Azər İlyasov, Akademik Avartiyel üzrə yığma komandanın üzvüyəm. Bugün biz 3500 metrlik məsafədə handikap versiyonlu yarış keçirdik. Bu yarış çox maraqlıdır. Hava şəraiti çətin olsa da yarış uğurla nəticələndi. Bizim qabaqda Prezident kuboku yarışımız var. Mən indi ona ciddi bir şəkildə hazırlaşıram. Hədəfim orada da qızıl medal qazanmaqdır. İnşallah ki, yaxşı olar. Avar çəkmə yaxşı idman növüdür, sağlamlıqdır. Hamını avar çəkməyə dəvət edirik. Mən Əhmədov Yunus, avar çəkmənin kayak növü ilə məşğul oluram. Bugünkü Azərbaycan birinciliyində yarışım və qızıl medala layiq görüldüm. Qabaqdan Prezident kubokda gəlir. İnşallah Prezident kubokuna da hazırlaşıb yaxşı nəticələr göstərəcəm.